Naxçıvan Muxtar Respublikasında ümumili lider Heydər Əliyevin xatirəsi yad olunub. Nazirlik, komitə, xidmət və baş idarələrin müəssisə təşkilatlarının əməkdaşları, ali məktəblərin tələbə və müəllimləri, ictimaiyyət nümayəndələri müstəqil Azərbaycan dövlətinin qurucusu və memarının abidəsi önünə gül qoyub xatirəsini dərin ehtiramla yad ediblər. Heydər Əliyev irsini, Heydər Əliyev davamçıları olaraq biz bunu gələcək nəsrə, öz övladlarımıza, öz şagirdlərimizə də bunu aşılandırmaq məqsədilə də onlarla söhbət aparırıq və bugün bu yerlərə onun anım gündə, istər doğum gündə onu yad etmək məqsədilə onun xatirəsini ziyarət etmək üçün bura gəlirik. Ulu öndər Heydər Əliyevin xatirəsi Gəncədə də ehtiramla anılıb. Ümumili liderin şəhərin baş meydanında ucaldılan abidəsi önünə tərs çiçəklər düzülüb. Gəncəlilər ulu öndərin Azərbaycan xalqı qarşısındakı xidmətlərini, dövlət müstəqilliyimizin qorunması və gücləndirməsindəki rolunu unutmur, onu böyük minnətdarlıq hissi ilə xatırlayırlar. Heydər Əliyevin Gəncəyə birbaşa münasibəti nəticəsində Gəncə böyük bir sənaye şəhərinə çevrilmişdi. Gəncədə alüminium zavodu, cihaz qayırma zavodu, xalça mahud kombinatı, karamel fabrikası, çini qablar zavodu və saymaqla qutarası deyil. Və rəhbərliyin ikinci dönəmində də, yəni müstəqillik dönəmində də 4 səfər olmuşdu. O səfərlərin hər biri Gəncənin inkişafında iz bıraxmışdı. Ümumili lider Heydər Əliyevin xatirəsi Sumqayıtda da yad edilib. Gün boyu abidəsi ziyarət olunub. Sumqayıtlılar ulu öndərin xidmətlərini minnətdarlıqla xatırlayırlar. O, Sumqayıta 16 dəfə səfər edib. Hər səfəri ilə də şəhərin inkişafında yeni mərhələ başlayıb. Ulu öndər Heydər Əliyevin hakimiyyətdə olduğu illərdə sənaye mərkəzlərindən birinə çevrilən Şirvanda da anım mərasimi keçirilib. İctimaiyyət nümayəndələri ümumili liderin abidəsini ziyarət ediblər. Dahi liderin xidmətləri onu Şirvanlıların da ürəyində daim yaşadacaq. Biz xoşbət xalqıq ki, bizim dünya şöhrətli belə bir siyasətçimiz oldu və bugün bizim qalib xalq kimi formalaşmağımızda milli ordumuzun düşmənə qalib gəlməyində onun siyasi irsinin, siyasi fəaliyyətinin davamçısı və övladı İlham Əliyevin böyük rolu və fəaliyyəti oldu. İmişlidə də ümumili lider Heydər Əliyevin xatirəsi anılıb. Rayon sakinləri ulu öndərə öz ehtiramlarını bildiriblər. Heydər Əliyev hakimiyyətdə olduğu dövrlərdə İmişliyə 3 dəfə səfər edib. Hər dəfə də sakinlərlə görüşüb, onların qayğıları ilə maraqlanıb. Ümumili lider mənim yaddaşımda belə qalıb ki, ümumili lider Azərbaycanı uçurumdan, fəlakətdən, qaranlıq bir belə deyək də, bir deyərdim ki, bir dünyadan işıqlı bir gələcəyə aparan bir tarixi şəxsiyyət kimi yadımızda qalıb. Lənkəranda da ümumili lider Heydər Əliyevin xatirəsi ehtiramla anılıb. Dahi şəxsiyyətin anım günü ümumxalq sevgisinin nümayişinə çevrilib. Ümumili lider 6 dəfə Lənkərana səfər edib. Bu səfərlərin hər biri rayonun inkişafına təkan verib. Lənkəran cəmaatı da bütün Azərbaycan xalqı kimi ulu öndərimizin əziz xatirəsini həmişə ehtiramla xatırlayıb. Ona görə ki, ulu öndərimizin Azərbaycanın hər bir güşəsi kimi Lənkəranın da inkişafında böyük xidmətləri olmuşdur. Və o xidmətləri bugünkü yaşlı nəslin nümayəndələri ehtiramla yad edirlər, xatırlayırlar, yada salırlar. Müasir Azərbaycan dövlətli memarı və qurucusu Heydər Əliyevin xatirəsi Tərtərdə də dərin hörmətlə anılıb. Heydər Əliyevin Tərtərin sosial-iqtisadi inkişafında da mühüm xidmətləri var. Rayon sakinləri bu xidmətləri minnətdarlıqla xatırlayırlar. Ulu öndərin gənclərə, yeniyetmələrə göstərdiyi dəstək mənim o həmin dövrə, o gənc dövrlərimə düşüb. Ulu öndər bizlər üçün qurduğu, yaratdığı bu dövlətdə bu gün əmin-aman yaşayırıq. Zaqatalada da ümumili lider Heydər Əliyevin xatirəsi böyük ehtiramla yad edilib. Abidəsi önünə gül dəstələri düzülüb, xatirəsi anılıb. Ulu öndərin hakimiyyətdə olduğu illər Zaqatala üçün də inkişaf dövrü olub. Rayonda yeni müəssisələr fəaliyyətə başlayıb, sosial obyektlər tikilib. Cismən bizim aramızda 20 il olmasa da, onun ideyaları, fikirləri bu 20 il ərzində bizimlə bir yerdə olub. Bizim həyat yolumuza, mübarizəmizə işıq saçıb. Bizi qələbələrdən qələbələrə ruhlandırıb.
Ulu öndər Heydər Əliyevin anım günü Qəbələdə də qeyd olunub. İdarə və müəssisələrin kollektivləri, ictimaiyyət nümayəndələri ümumili liderin abidəsini ziyarət ediblər. Azərbaycanın müasir dövlətçiliyinin banisi olan Heydər Əliyevin Qəbələnin sosial-iqtisadi inkişafı üçün də mühüm xidmətləri var. Rayon sakinləri bu xidmətləri minnətdarlıqla xatırlayırlar.